Hansı bitkinin bir çiçəyində yumurtacıq sayı ilə yumurtalıq sayı bir-birinə bərabərdir? Nəzərə almaq lazımdır ki, əgər yumurtacıq sayı ilə yumurtalıq sayı bir-birinə bərabərdirsə, deməli bu bitkidə bir toxum və ya bir meyvə yanıqlığı olmalıdır. Daha doğrusu, bir toxum və bir meyvə yanıqlığı olmalıdır. Və biz variantlarımıza baxsaq görərik ki, xarxaşda bir meyvə yanlığı olsa da, çoxlu sayda toxum olur. Palədə də onu kimi. Noxud bitkisində də bir meyvə yanlığında çoxlu sayda toxum olur. Lobiyada da o cümlədən bir meyvə yanlığının içərisində çoxlu toxum olur. Lakin buğda bitkisi bir toxumlu quru meyvə olduğuna görə onun çiçəyində bir yumurtacıq və bir yumurtalıq olur. Düzgün cavab E variantı.